senin kimi ürəyi yarpaqdan incə şairi əksinqilabçı alovlu vətənpərvəri vətən xaini adlandırmaq kimin xeyrinə idi? Bilmirəm. Heç nə anlaya bilmirəm. Bilmirəm. O axşam xatirindəmi, Müşfiqim? Hə. Pedagoji institutda buraxılış gecəsi idi. Siz kimi axtarırsınız? Mən anam arvadını axtarıram. Elə dedim, məni axtarırsınız. Sizi? Sizi niyə axtarmalıyam ki? Mən isə sizi axtarırdım. Bax, bu gül dəstəsini sizə bağışlamaq üçün. Bu ki mənim sizə bağışladığım gül dəstəsidir. Aha, bax, şeir oxuyanda vermişdim. Elədi. Xoşunuza gəlmədi? Nə danışırsınız? Bu gül dəstəsi mənim həyatımda ən qiymətli hədiyyədir. Siz də apid oxuyursunuz? Xeyr, pedagoji texnikumda. Bəs bura... Fəramuşla gəlmişəm. Aa, Fəramuş xanım mənim kurs yoldaşımdır. Mənim isə əlim arladır. Nə yaxşı oldu. Bir vaxt mən də pedagoji texnikumda oxumuşam. Bilirəm. Bilirsiniz, haradan bilirsiniz? Qızlar şiirlərinizi əzbərdən deyil. Siz də? Əlbəttə. Kimdən əksiyəm? Deyə bilərsinizmi? Yox. Bağışlayın, əlim armadın əli axtarır. Bəs gül dəstəsi? Sənin gözlərin gənclik bağında, yoxsa nərgizlərin sayrışı boynar, yoxsa çıxılmayan eşqin dağında ömrümün dirilik çeşməsi qaynar. O qara gözlərin deyil parlayan, ulduzlar içində gecələrindir, bəlkə də ruhuma aydınlıq yayan bir sərin, ziyalı yaz səhərimdir. Dilbər. Çox sağ ol. Yaxşı. Bəs sizin bilirsiniz. Niyə? Biz deyiləm. Dilbər. Əgər vaxtın varsa... Gəl piyanələr bağına gedək. Sənə deyilən çoxlu sözüm var. Bilirsiniz, bugün dərslərim... Məktubu aldın mı? Bəli. Bəs niyə cavab yazmadın? Şair məktubuna cavab yazmaq o qədər də asan iş deyil. Mənim məktubun cavabında ürəyin nə istəyir yaz. Dilbər, bəlkə biraz oturaq. Nə deyirəm? Dilbər, bilmirəm sən niyə mənimlə belə soyuq rəftar edirsən? Özün də ayağının birini həmişə qaçaq qoyursan. Sən bilirsən ki, mən səni sevirəm. Mənim sevgimi özünə layiq bilmirsən. Qara qış üstümə tökər qarını, nərgiz gözlərindən məni ayırsan, mənim ümidimin qapılarını necə gah açıb gah qapayırsan. Sən elə hər sözü şeir edirsən. Şeir mənim həyatımdır. O həmişə pərvazlanmaq istəyən quşa bənziyir. Sənsə bu quşun əbədi qanadısan. Niyə bir dəhər baxdın, Dilbər? Olmayan sözlərimə inanmırsan. Söhbətimiz uzandı. Məktəbə geç girəm. İcazə versəniz gələrəm. Nə deyirəm?
Git. Ancak senden bir xahişim var. Buyurun. Xahiş edirəm. Çok xahiş edirəm. Tez-tez görüşə gəlməyə razılıq verəsən. Bir şərtlə. Hər nə desən gözüm üstə. Şərtin nədir? Görüşə gələndə şiir gətirməyi unutmayın. Sən görüşə gəlməkdə ol. Mən o qədər şiir gətirim ki, lan istəsən səni lap şiirlə bəzəyərəm. Sevgilim əyninə yaşıl geyinmiş, sallanışı sərv çəmən kimidir. Bu bənzətmə biraz üzdən olsa da, tamaşa görkəmi səmən kimidir. Müşriqin ürəyi yarpaqdan incə, titriyir bir xəfif rüzgar əsincə, məşuqun ayağı haraya dəysə, ora aşiqə vətər kimidir. Şairlərlə ehtiyatı dolanmaq lazımdır. Qorxdum ki, acığı tutar, mənə tənqidi şeir yazarsan. Sən nə danışırsan, dilbərim mənim? Sənə nəinki tənqidi şeir? Heç qaşın üstə qara xalın da var demərəm. Çoxdandır səndən yaran idim. Yaxşı ki, Fəramuşla mənə məktub göndərdin. Ürəyimə cürbəşir fikirlər gəlirdi. Özümdən asılı olmayaraq, məndə qəribə qısqançlıq uyanmışdı. Nə? Qısqançlıq? Yoxsa məndən sənə bir söz deyiblər? Yox, yox. Heç nə deməyiblər. Elə belə ürəyimə gəlib. Deyirəm, Müşfiq şirin dilli şairdir. Başqa qızlara da şiir yaza bilər. Nə çoxdur şəhərdə gözəl göyçə qızlar? Ah, o bulaq kimi qaynayan gözlər. Gözəl təbiyyətin şeiriyyəti mi? Axı sən bilmirsən, bilənlər bilir o gözlərə olan məhəbbətimi. Dünyada qısqanclıq olmasaydı, Ne yaxşı olar. Düzdürsən, qısqanclıq bir şeydi. Eh, dilbərim, uzaq ol ondan, uzaq. Mənim ruhum dilbər, əvvəla halını soruşuram. Bilmirəm, niyə məktubuma cavab yazmırsın? Ürəyimə cürbəcür fikirlər gəlir. Qorxu, nigarançılıq. Əgər bilsən, sənsiz necə darıxmışam. Hər günüm bir il keçir. Sənin mənə hədiyyə verdiyin çadralı şəkillə yaşayır. Mənə tez-tez məktub yaz. Həyəcanımı sənə şeirlə göndərirəm. Sən onun eşqi ilə, məhəbbəti ilə vurmadın ömrünü başa, ürəyim. Sevgi hədəfini nişan alanda dəydim oxların daşa, ürəyim. Sən canı canandan ayrı tutmadın. Odur ki, vəfasız deyildir adın. Oh, səni unutdu, sən unutmadın. Yaşı məhbəti, yaşı məhbəti. Həbsxana xəstəxanasında yatırdım. Yadımdadır. Xəstəxanaya mənim yanıma bir nəfər gəlirdi. Məni danışdırır, sorğu-sualı tuturdu.
Neden danıştığımız yadımda değil. Çünkü mənə qarşı cismani və heyvanı rəftardan, vəhşi münasibətdən sarsılıb, ruhən ölmüşdü. Ruhu xəstəlik məni əldən salmışdı. Sonra da məlum oldu ki, məni danışdıran müstəntiq qalusiyan imiş. Eşk olsun o titrək baxışlarında, açan çiçəklərə, açan güllərə. Eşk olsun bu coşkun gənc yaşlarında, açdığın səmimi, şirin dillərə. Sənsən şeiri mənə ilham edən yar. And olsun tapdığın varlığa, nigar. Hər dəfə onunla görüşdükdə elə bil, yeni dünya kəşf edirəm. Görəsən niyə gecikdi? O sözünə il qarnı həmişə düz çıxıb. Budur, gəlir, gəlir mənim dilbərim. Mehriban sevgilin qarşımda durdu, yenə şairliyim başıma vurdu. Məndən məcnun könlüm maraqla sordu, bu saçı Leyla'da necə əl çəkir? Bizi bir yerdə görsələr, şübhələnərlər. Qorxuram. Dilbər, Dilbər, bizim bu görüşlər mənim mənəvi ehtiyacıma çevrilir. Axı, nə vaxtacan biz çəkinə-çəkinə görüşəcəyik? Dilbər, qoy sizə elçi göndərin. Hələ yox. Yox, yenə yox, yenə yox. Axı, niyə üçün? Nişan taxaq ki, heç olmasa görüşə bilək. Vallah, gecələr evinizin qabağında nə qədər durmaq olar. Hələ sən yatan otağa da şeir yazmışsın. Ey altın şəfəqli bəxtiyar otaq, de, nurlu qoynunda sənin kim yatar? Ellər dolaşırkən açıq havada, səni dilbərin nəfəsi oxşar. Olanda ya mən ya da müşfiq tarçalıb oxuyardıq. Lakin 1934-cü ildə mən tibb institutuna daxil oldum. Əylənməyə, istirahətə qalan vaxtımız daha da məhdudlaşdı. Başımız dərsə işə elə qarışdı ki, tarımız divardan asılı qaldı. Bir gün müşfiq işdən əsəbi gəldi. Gördüm ki, divardan asılmış tara diqqətlə baxıb fikrə gedib. Sanki tarı yenicə görüşdü. Dudaqları sıxılmışdı. Onsuz da qara gözləri daha da tutulmuş, nəsə axtarırmış kimi divardan asılmış tarımıza, gah mənə baxırdı. Mekan, tara nə çox baxırsan? Tar, tar. Tarım məhv etmək olar. Nə danışırsan? Tarı kim məhv edir? Bugün bir möhtəbər yığıncaqda tarı köhnəliyin qalığı adlandırdılar. Bir nəfər yenilik toxum səpən nardan. Tarım bir musiqi aləti kimi ləğv olunmasını tələb etdi. Maraqlı budur ki, salonda onu alqışlayanlar da oldu. Tarı ləğv eləmək. Tarı. Sakit ol. Meğer onu adamlar Qurban Pirimovun rastını,
yetim seyganı dinlemeyipler. Güman ki dinlemeyipler. Yoksa kalpleri boş olmazdı. Dilberim benim. Kurbanın olum, tarı götür dillendir. Susmasın o tar. Yoksa yüreğim partlar. Sen her şeyi yakışı bilirsin. Ben tarı o kadar da yakışı çalabilmirim. Sana kurban olum Dilberim. Dillendir tarın simlerini. Yaşa. Kutar sesinden en latif şiirler dinleyeyim. Okutar bir kader. Nağmeni su kimi alşan ruhuma çiğ. Hayalın karşımda canlandı birden. Güvercin ellerim yadıma düştü. O da bir gündü ey üzü dönmüş. Sandım içinde bir kaplan dönmüş. Bir anda köpürmüş. Bir anda sönmüş. Hırçın emellerim yadıma düştü. Bastı düşmən deyənə bəs mənim verdiyim yadigarım. İçindəki təlatum nədir? Yoxsa inanmırsan saf eşq misən? Saf eşq. İnanıram. İnanıram. Nişan gecəmiz yadındadır mı? Dostlar bizi tebrike gelmiştir. Sincavit, Abdullah Şahin, Emre Cavad, Vurgun, Rüstem, Resul, Mehdi yadındadır mı? Yadındadır. Yadındadır. Bülbül de şagirdi Eloğlu ile okuyordular. Yadındadır. Sonra... Yadındadır. Aman Allah darıktım. Bağrım çatladı. Açın. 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 Ey dost gel. Bağrımı kesip yar mənim. Gör deli könlümde neler var benim. Bir duygu rüzgarı emellerimi göyde bulut kimi parçalar benim.
açan ışıklı dünyadan nice el çekip, bu yerle çarpışan, göğle elleşen dosttan, aşinadan nice el çekin. Hayat dedikleri bu keşmekeşten, kalbimde canımda yanan ateşten, geceden gündüzden, aydan güneşten, bu engin fezadan nice el çekin. Fezan acısına edip tahammül, gülün kölgesinde ötende bülbül, hayat, hayat diye çırpınır könül, könülden sevdadan nece el çekin. Gözlerin yoluna hasretle bakar, hasretin kalbimi yandırar, yıkar. Bilsen öleyim nece yakır, ay şirin diline kurban oldum. İndi seni menden kim haber alır, kalbimi koparıp yerinden salır. Senden telli sazın yadigar kalır.